Ötən ilin sentyabrında qismən səfərbərlik elan olunanda vətənin torpağın çağırışına ilk səs verənlərdən biri də Lənkəranın Boladi kənd sakini Vali Əkbərzadə olub. Torpaqlarımızı işğaldan azad etmək istəyi, qisas hissi, yüksək döyüş ruhu ilə müharibəyə yollanan qəhrəman əsgərimiz yaşasaydı bugün 24 yaşını qeyd edəcəkdi. Amma nəsib olmadı. Amma bizim ən böyük nəsibimizi gerçəkləşdirdi. İndi şəhidimizin ömür və döyüş yoluna birgə nəzər salacaq. 1997-ci ilin 22 fevralında dünyaya göz açan Vali Asimoğlu Əkbərzadənin döyüş yolu Füzuli rayonundan başlayıb. Ailəsi deyir ki, doğma torpaqlarımızın işğaldan azad olunması uğrunda döyüşmək həmişə Valihin arzusu olub. Vətən müharibəsi başlayanda qəhrəman əsgər öz arzusuna çatır. Digər vətənpərvər oğullarımız kimi o da döyüş meydanına atılır. Füzuli rayonunun düşməndən azad olunmasına şahidlik edən igid əsgərə Şuşanın azad olunmasını görmək qismət olmur. Vali Əkbərzadə noyabrın 2-sində Şuşa ətrafında gedən qızğın döyüşlərdə yanında mərminin partlaması nəticəsində qəhrəmancasına şəhid olur. O 6 noyabrda doğulduğu Lənkəran rayonunun Boladi kəndində torpağa tapşırılıb. Hər şeydən çox sevdiyi vətəninin torpağının müsəlləh əsgəri kimi şəhidlik məqamına yüksələn Valihin özündən sonra vətəninə bir əmanəti, bir yadigarı qalıb. Döyüşlərdə olduğu müddətdə daim maraqlandığı bir yaşlı oğlu Murad Əkbərzadə. Bugün əlbəttə ki, mənim üçün çox çətindir. Valisiz onun ad günüsünü keçirtmək. Bir tərəfdən də qürur duyuram ki, vətən yolunda şəhid olubdu. Özünü həmişə vətənə borclu bilirdi. Çox fəxr eləyirəm ki, valideyn sonra bizim bir övladımız, bir oğlumuz var, Muradımız var. Ona baxaraq təsəlli alıram. Fəxr eləyirəm ki, yəni belə bir qardaşım var ki, Nabi Ökəndi yazılıb, torpaqlarımızın bütövlüyü uğrunda canından keçib. Vətənə layiqli bir olduğu kimi, yəni yaxşı da bir qardaş idi. Mən də əsgər edəndə xalqımıza, vətənə, onun kimi qulluq edəcəm. 44 günlük vətən müharibəsində qısa, amma şərəfli ömrü ilə qələbə tarixini yazan şəhid Vali Əkbərzadə, ölkə başçısının sərəncamı ilə ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalı ilə təltif olunub. Ruhun şad olsun, cəsur Azərbaycan əsgəri. Eyüb Məmmədov, Rəcəb Hüseynzadə, Lənkəran.